Son illər gənc yaşda insanlar arasında, xüsusilə kişilərdə ürək tutmasının ölüm hallarının artması narahatlıq yaradır. Həkimlər bu cür qəfil ölümlərdən qoruna bilmək üçün illik müayinələri məsləhət görür. Yeni Sabah Azə elmi tədqiqat kardiologiya institutunun böyük elmi işçisi, tibb elmləri namizədi, kardioloq Rafiq Yusifli deyib ki, bu cür ölümlərin səbəbləri ilə bağlı statistika ictimaiyyətləşdirilməlidir. Artıq ürək tutmaları gəncləşib, əvvəllər 40 50 yaşdan sonra ürək problemləri olurdusa, artıq 18-20 yaşlı cəvanlarda da buna rast gəlinir. Ona görə də tez-tez müayinələrdən keçmək lazımdır. Bu gün gəncləri əskerliyə göndəririk, ancaq ətraflı ürək müayinəsindən keçmirlər. Onlarda elə bir problem ola bilər ki, heç gözlənilməyən, sağlam olduğu düşünülən anda qəflətən ürək tutmadan həyatlarını itirə bilərlər. Əgər onları ətraflı müayinə etmiriksə, bu biz həkimlərin səhlidir. Bu mənim içində çox ağrılı mövzudur. Bizim təbliğatımız güclü olmalıdır. Gənclər sağlam həyat tərzi keçirməli, zamanında müayinələrdən keçməlidirlər. Onun sözlərinə görə, cəmiyyət sağlamlıq barədə mətbuatda davamlı olaraq maarifləndirilməlidir. Bizim yanımıza elə gənc gəlir ki, baxsan sağlam görünür. Ancaq xüsusi aparatlarla yoxlayanda məlum olur ki, sən demə, onda anadan gəlmə ciddi ürək qüsuru varmış. Belə şəxslər xüsusi klinikalarda geniş müayinələrdən keçməlidirlər. Hazırda respublikada toxumaların oksigenlə necə təmin etdiyi belə yoxlayan cihazlar var. Tibb inkişaf edib imkanlarımız çoxdur. Bundan əlavə, düşünürəm ki, bu cür qəflətli gənc ölümləri olduqda həmin meyitlət yarılmalı, araşdırmalar aparılmalıdır. Bizdə səhiyyə maarifləndirməsi çox zəifdir. Hər gün mətbuatda yüzlərlə mövzudan, şəxsi həyatdan yazılır, ancaq sağlamlıq bölmələri boş qalır. Sağlamlığa aid jurnallar çıxmalı, savadlı həkimlərin fikirləri öyrənilməlidir. Televiziyalara həkimlər çıxır, amma özünü reklam edir, telekanallar həkim reklamına çevrilib. Həkimlərin reklamındansa insanlar üçün faydalı, maarifləndirici bir sağlamlıq mövzusu işlənsə daha yaxşı olar.